Atam da 3 yiğit yola salmıştı. Onlar muharebeye gitmişti. Onlar kayıtmadı. Hiçbiri. Ben de geldim dedemle görüşende ki ben yola düşeceğim. Atam kayıttı kızım. Ev yoktu. Sen de benim hırda oğlum. Aslanın erkek dişisi olmaz. Git benim balam. Onda da dedi biz de gittik. İndi 100 yaşı olan Tacirə nənə 7-ci sinifdə. Cəmi 13 yaşı olanda müharibəyə yollanır. 3 günlük adı ilə cəbhəyə yollanan müsahibim ömrünün 1 ilini orada keçirir. O ömür ki, həyatının ən çətin, ən ağrılı ili kimi yadda qalır. Az yaşlı olmasına baxmayaraq neçə-neçə döyüş yoldaşını ölümdən xilas edir, yaralılara tibb bacısı kimi yardım əli uzadır. Hücumə keçdik, o yaralını mən xilas elədim. Ondan sonra getdi axıra qədər dayandıq. Cahil qurualdıq, itirdik, düzəldik. Komandirimiz də yaxşı adamıydı. Həməşə oturanda, dincələndə biraz atışma dayanır. Siqnal verilir ki, atışma yoxdur. Onda öyüd nəsiyyət edilir. Dedi, bax, biz bir ailə kimin olmalıyıq. Bacı yıxıldı, qardaşı yıxıldı, ona müqayət olmalısı. Biz torpaq üstə vuruşmağa gəlmişik. Komandirinin sözlərinə qulaq asan Tacirə nənə digər əsgər yoldaşları kimi Kiyev, Kirovoqrad və digər bölgələrdə döyüşlərdə iştirak edir və qəhrəmancasına vuruşur. İndi 100 yaşlı nənənin 11 övladı, 75 nəvə nəticəsi, 2 köt hücəsi var. Onlar nənələri ilə qürurlanır, ondan örnək götürürlər. Amma Tacirə nənə ilə təkcə ailəsi deyil, bütün azərbaycanlılar fəxr edir. Rəqsanə Qasımzadə, Polad Məmmədov, İTV Xəbər.